Salam aleyküm. Bugünləri avtomobil TV olaraq Bakı Maşın Bazarındayıq. Samavar tatili. Ha. Kofi içirik, çay içirik. Şəməyimiz də patlayır. Ay, pek xəstələri, beynində xəstələri. Yaxınlaşın, yaxınlaşın. Gör nə göstərirəm. Namun gözəlliyinə bax. Təmiz. BMW 9 motor. Sonra rəngi açıq yaşıl rəng. Çox nadir hallardadır belə rənglər. Mən şəhərdə retro görürəm. Amma maşına söz ola bilməz. Bazarda bəlkə də seçilən troykalardan biridir. İli 99-cu ildir, 1.9 motorla gəlir. Sahibin dediyinə görə heç bir indiyənə kimi dəyişən detalı olmayıb, vuruğu, udarı olmayıb. Ya ideal vəziyyətdə saxlayır. Gəlin bir dənə onu arxa salonunu çəkib baxaq. Salon səliqəli, təmiz velyurlu. Qardaş plastikdən yığdırıb bunu. Çox super vəziyyətdədir içərisi görsəniz. Qabağına qoyulmuş. Monitordur. Parktronika da var, arxa parktronika da var. Yəni ki, maşına söz ola bilməz, mexanika. BMW mexanika yaraşır da qurub olsa. BMW həqiqətən yaranıb sırf mexanika üçün. BMW sürənlər özləri bilir. Necə deyirlər, keçmiş BMW həvəskarlarından biri də hələ özüm. Mənim də özümdə belə bir huzur olub. Yəni, super vəziyyətdir. Bunların çəkilişi yerindən götürməyi sözüm. Maşın səliqəlidir, maşının damı hamısı çıxıb, qara stildə yığılıb, qara çıxıb. Sonra, madem ki, bunun altında nə görsəz yaxşıdır, nə olsa yaxşıdır, 94-50 usilini rejim. Yəni, bilirsiniz bu nədir, dağıdıcı idi maşının səsi, buna gedir. Sonra, fiyaletovi patpresli, indi yavuşda havada bilmirəm necə görsənir, patpres fiyaletovidir. Gündə olanda bu maşın parıldayır konkretlərə. Bir dənə bunun kolonkalarına da bir dənə baxın. Təmiz. Yəqin ki, yesi bunu aparatı ilə hemen bir yerdə verəcək də. Düzdür. Bir də mənim onun qiyməti nə oldu deyə buna? 11.500 manata sahibi deyir ki, kim gəlsə, götürsə. Azayına əziz izləyicilərimiz. Əgər daxili kredit, leasing şərtlərini bilmək istəyirsinizsə, onu da biz sizə kömək eləyərik. 055-834-34-82 nömrəsinə zəng edirsiniz. Biz sizə cibinizə uyğun daxili kreditə sala bilərik maşını. Maşına söz ola bilməz, maşın həqiqətən yaraşıqdır da. Konkret BMW-yə yaraşan rəngdir. Gün olsun, biraz açıq hava olsun, yağışda bilinmir də bu şüşələri, ya patpresi. Fiyalet və patpresi lezzetlidir. Həqiqətən çox gözəl görürsən. Arxa patpreslərinə də kamerama qoyun, amma qabaqlar hamısı fiyaletdir. Gəlin, uduzmar İdiyalı vəziyyətdə, bəlkə də bazarda indi hal-hazırda gördüyünüz nadir tapıntı maşınlardan biridir. Özü də tuning variantlardan yoxdur. Yəni, sahibinin dediyinə görə maşın özləri öz qarajlarında tuning variantı yığıb, yəni siz müştərilərinizə təqdim edirlər. Maşının ili 2001-ci il, 3-2 CDI. Maşın tam Xinçiska olunub, super vəziyyətdədir. Arxa salonu da mən gəlib çəksinlər, mən baxaq. Tam gözəl keyfiyyətli parçadan yığılır. Lüksü də var, yəni full salon Mercedes-ə meydan oxuyur. Meydan oxuyur, ha deyirəm. 39.
Kesen bilen 39'a. Kesen. 17 bin lira dostlar diyelim. 17 bin manat. 2001'di. Mevla sahibinden de maravana. 2001'inci. Bu maşının arka tarafı hakkında bir mevla. Selam aleyküm, hoş geldin. Nereden gelmişsin Ali? Patandart. Patandart'tan, Bakı şehrinden. Evet. Benim bu maşın ne vaxtdan sizdədir? 2 ildir bizdədir. 2 ildən qabaqda ailəvi dostumuz olub, onda olub. Aha. Maşın sadə vəziyyətdə idi. Sadə deyəndə onsuz artıq bir şey eləməmişik. Sadəcə disklərdir, buferlərdir, faralardır, arka stoplardır, içidir, səliqə salınır maşın. İdeal vəziyyətə gətirilir. Biz eşitdik ki, özünüzdən tuninqla məşğulsunuz. Bəli, bəli, göz qaraşdır. Öz göz axtarışdır. Allah əfəla. Sırf Mercedes. Ancaq da. Sırf Mercedes məşğulsunuz. Yəni ki, bu vaxta kimi maşının dəyişən detallı əlavələrdən demirəm, yəni belə. Dəyişən detalı yoxdur. Sadəcə öz istəyimizlə əlaqədar maşını zbor kraska atmışıq. Mirvari kraska vurulub. Bəzi yerlərində dörd gözlərdə xəstəlik çürüklər olur. Onlar hamısı çıxarılıb zavod vəziyyətə gətirilib. Bu dəqiqə heç bir xərc tələb eləmir. Problemsiz maşın. Oldu. İndi mən bu qiyməti nədir? Məsələn. Qiymət 17 min deyirik. 17 min azı. Aşağı yeri olsa. Aşağı yeri real alıcı olsa danışmaq olar. Amma yenə də bazar qiyməti ilə maraqlananda hələ ucuz. Sağ olun. Əleyküm salam, Astakım. Sağ olasın. Sağ olasınız. Pazarda 13 milyon bir tane kumda geç tutamam. Yok, çetin mesela. Geç demiyorlar yoktu bu yer. Demiyorlar ki yoktu. Yığırsınız və daxili kredit haqqında, leasing haqqında məlumat eləyirsiniz. Əlaqə nömrəsini qeyd edək. 055 834 3482 nömrəsinə yığırsınız. Buyurun, gəlin, sizə uyğun şərtlərlə bu maşını kreditdə salın. Hə, 11 min. 11 min 500 manata təklif olunan, neçə şəkillərini çəkərək ki? 11 min 500 manata təklif olunan BMW Y39 kuzamız var, avtomat karobka, 3 motor. Deməli, belə bir disklər var. Polkalı disklərdir, M paket disklərdir. Arxa enli, ön ensiz, lüku var. 3 motor benzin, maşında kosmetik çizgi işlər var. Bəzi yerlərində kosmetik işləri mövcuddur. Amma belə ümumi olaraq maşın sahibi qeyd edir ki, motor karobkaya deyir tam cavabdehəm. M neçə motordur üstündə? Necə? M hansı motordur? M54-dür. Zavod 530. Zavod 530 M54. Anatomik durumda. Kondisioner qısab işlək vəziyyətdədir. Karobkada vurma, gecikmə. Heç nə yığılıb, motor karobkadan yığılıb. Dostlar, maraqlanan şəxslər, oy, xoddama, maraqlanan şəxslər 055-834-34-05 nömrəsini əlaqə saxlaya bilərlər. Bir daha gedirəm, 055-834-34-05 nömrəsi 24 saat aktivdir. Yo, yetiri, təkcik almış olmuş, yox ayrı. Dostlar, 15 min manata təklif olunan belə bir Kia Rio burada satışdadır, 15 min manata təklif olunur. Deməli, Texpasport 2011-dir, amma deyir, Vin'də 2012 çıxır, vuranda, Vin'i vuranda. Vin'i də buradadır. Maşın 1.6 motor, benzindir, avtomat, karabqadır. Kansa nə istəmiş deyir mi, qardaş? Hər bir şey işləyir. Baxaq, 4 işə qaldıran. Güzgülərin salonuna idarə olunması, güzgünün qatlanması, bir çox funksiyalar avtomobildə mövcuddur. Motor xananı bir dənə baxaq görək, kaputu qaldırardır. Motor xananı baxırıq. Hər hansı bir buralarda iş yoxdur, işlənmir buralar, təmizdir, səni gəldi. Bilmirsiniz hansı zədənlə gəlib Amerikadan? Heç bir zədənlə gəlmirdi, buferi qırıq idi. Bir dənə dal kurlusu vurulub düzalıbdır basaraq. Bir dənə dal sol tərəfdən arxa kurloda vurulub düzalıbdır basaraq. Düzal. Başqa heç bir deyilsin zədəsi olmayıb, yəni qudarı, hər hansı bir. Yox, yox. Qiymət də 15 minə deyirsiniz. 15 minə deyirsiniz, o səhər deməli bu maşına həm leasing mümkündür, həm də
Hem leasingden hem de el kredisten de elde edebilirsiniz. Kanıtlarım üstünde bence maraklı seçimdi. Maraklı olan şahslar bizim 24 saat aktif 055-834-34-05 nömrəmizle alaqa saxlayabilirler. Bu kurlu deyib, öyle mi bu? Bura deyib. Kısa deyib. Arka bagajına bakırıq, tertemizdir. Buradan salonunu çekek. Arka oturacaklar səliqəlidir. Her hansı bir ciddi nöqsan gözler. Demir bu hissedir, baxaq. Bagaj hissesi gördüğünüz gibi təmizdir. Bu buralarda her hansı bir işlenme yoxdur. Zavaskoy gördüğünüz gibi göstereyim ben size. Her bir şeyi qaydasında. Bak buralarını da göstereyim. Buralarda da Zavaskoy, hatta özünün Zavaskoy bloklarına kadar her bir şey öz yerindedir. Detalların üzerinde. Salam hörmətli izleyiciler, bu sefer de size yanınıza dört gözünden qonaq gelmişim. Çoxsunuz komentarlarımın altında yazırsınız ki, niye dört göz çekmişsiniz? Böyle ancak Chevrolet, Kia, Hyundai. Bu sefer de bir kasıb təbəqə için bir böyle bir maşın nəzərdə tutmuşum. Sizin maşın da gözler, düz yanlışlı havadır, yani ola bilər rəngi sizin qara görsün, ama qara deyil. Maşın göy rəngindədir, göy metalika. Yani ki, bu vaxta kimi sahibin dediyinə görə heç bir dəyişən detalı yoxdur. Maşın ideal vəziyyətdədir. Yəni full versiyada panorama lüksuna kimi hamısı kimi vəziyyətdədir. Maşının sidenkalarında padaqrev sidenkaları da var. Yəni sideni qızdırıcıları, peçi, kondisioneri ideal vəziyyətdə hər bir şeydə işləyə vəziyyətdədir. Bir dənə qapaqını açın. Stop. Yani bakın neler ediyorsun. Motor çok sakin variyatta işliyor. Özellikle ona deyim motor 2 motor benzindir. Yani idealın idealıdır. Hal-hazırda özümüzle bakırıq, değişen, deyen, detallı duyulan bir şey yok. Maşın vuruksuz, udarsız maşın. Yani salon səliqəlidir, kojunlu salondur. Üzgün dünvari bir bağlıca burada akışdansa tam ideal vəziyyətini yaranan bir şeyler. Maşın sahibinin dediyinə görə maşın bir ildir. Yani ki özündədir, bir il ərzində yağını, suyunu değişir. Yani ki, incitmir. Maşın qiyməti 11 min azayına deyilir. Daxili kredit və avtolizm şərtlərində isə deyirəm 055 834 34 82 nömrəsinə zəng edirsiniz. Daxili kreditlə və ya avtolizmlə ətraflı məlumat ala bilərsiniz. Bildiyimiz keyfi neye göre? Bugünkü pazarda 3. Prius'u çekiyoruz. Farklı bir tane 30 kurda da. 30 kurda temiz plug-in modeli. Efendim, 2014 plug-in modeli. 30 kurda da. Çok rahat rengindedir. Maşının duruşu, vidi. Yani ki ideal vəziyyətdir. Tekerleri qəhqədər. Acaba bu diğer tekerlerdir. Yani yolunda deyim nəzərə. Salonla ideal vəziyyətdə hiç kimsə ehtiyac yoxdur. Müəllim, bunun probeqi nə qədərdir? Probeqini gör. 149.200. Nə qədər? 149.200 izləyicilərimiz bunun probeqi var. Arxa salonuna da bir nəzər salaq, arxa salonu ideal, qəşəng, super vəziyyətdə. Vuruğu, udarı, dəyişən detalı var mı? Bir dənə arxa stoplar dəyişir, bir də bagajda əziyi var, onu dəyişdirir. Arxa stop və bagajda yüngülvari əziyi var, amma belə içində dəyişən detalı var, heç nə yoxdur, taksidə sürülmür. Bakıya kəftədir. Bakıya kəftədir, çox gözəl, super, əlavə maşın. Yəni ki, taksi şoförlərinə təmiz hədiyyədir. Bunun qiyməti nə olur deməli? 22.800, plug-in-di, hibrid-di. Aha, nitral nələ verir, dopalnisi nə? Eyvallah.
Bataryası. Katalizator çoxsu, hamı bilirlər ki, katalizator temasıdır. Bilirlər ki, bəs katalizatorların çoxsu var ya, yoxdur, öyrənə bilər. Bunda istənilən servislərdə yoxlanıla bilər. Yəni orijinal katalizator üstündə. Çox gözəl, çox əla. Bunun qiyməti nədir? 22.800 manata dostlar, bu maşın alıcılara təklif olunur. 22.800 manata. Həm kredit, həm də leasing mümkündür. Leasing şərtləri ilə bağlı 055-834-34-05 tək şəxsiyyət vəsiqəsi, düzdürmü? Tək şəxsiyyət vəsiqəsi ilə leasing mümkündür. Kredit mütəxəssisimiz də buradadır. Hər hansı bir bankda gecikməsi olmağa problem olarmı? Maraqlanan şəxsa birbaşa əlaqə saxlaya bilər. 834-34-05-055. Salam əziz izləyicilər, Bakı Maşın Bazarında çəkilişlərimiz davam edir. Hamı deyir hələ deyir ki, Kiyan çəkdiniz, Hyundai çəkdiniz, BZD çəkdiniz, nə də kasıb variantı bir şey çəkirlər. Axır ki, bir dənə bir dal maşın baxdır. Topaş həvəskarları, yaxınlaşın, diqqətlə baxın. Qara rənglə 2005-in topaşını tapmışım sizə. Maşın, necə deyim sizə, ideal vəziyyətdə, əla vəziyyətdə. Yəni ki, duruşu, yürüşü, yəni ki, göz qamaşdır. Bir dənə bunun salonuna da baxın. Qardaş qəşən göy paxlava ilə yığıb salonu. Yəni maşın səliqəlidir. Elə qırağından belə baxıram, elə belə udarı, bəyən detalı, dəyişəni. Yəni məncə olmalı, çünki indi yaxınlaşarım sahibinə tam ətraflı məlumat verərək. İndi hal-hazırda maşını çəkək, sizə göstərək ətraflı. Salonu səliqəlidir. Salonuna belə baxırıq, nəzər edirik. Salon çox səliqəli. Rulu dəyişilir, Fiat rulu qoyub sahibi. Arkadaşımı da nəzər salam. Yoxdur qardaşlar, çürüyü. Heç bir şey hələ ki gözə dəymir, özələ çatmır. Yaxşı vəziyyətdir. Əla. İdeal vəziyyətdədir. Biri də dərbəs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 ə
gəlsə bu yanlışlı havada. Neçə bir verəsən bizim izləyicilərimiz? İndirimlə. 5-8 edirsiniz, 5-5-ə, 5-4-ə. Məlum deyir ki, bu maşın sizə ərmağan edə bilər. Bir dənə də şərtlərimiz var. Bu maşını əgər daxili kreditlə istəyirsinizsə, 055-834-34-82 nömrəsinə zəng vurursunuz. Biz sizə avtomobil çədər olaraq bu maşını daxili kreditdə salıb 50% ödəniş etməklə daxili kreditdə sala bilər. Bu səfərdə sizin üçün belə bir maşın tapmışıq. Kia Ceed 2015-ci modeldir. 1.5 1.6 dizel. 1.6 dizel modelidir. Maşın potensial vəziyyətdə. Belə nə dəyişəni, nə vurulğu, nə uzarı belə bir şey maşında yoxdur. Arxa şüşələr hamısı fiolet və şüşələrdir. Bu fiolet şüşələrdir. Gündə gün çıxanda hava biraz tutqundur deyənə ona görə ola bilər kamerada yaxşı görsən. Məsələn, amma fiolet şüşədir. Açıq havada Bir də maşının arxa salonundan çəkirdim, nəzər salabını salon çox səliqəlidir, çox təmizdir. Yəni ki, sahibi görsənir ki, maşın çox gözəl baxar. Yəni, qabaq salonunda çəkirik.
Burada bir tane oturalım, bir tane bizden maşın var, bir tane sahibinden yüngül var ya maşın var. Burada bir mevumat. Allah. Assalamu aleyküm kardeşim. Allah bazarınızı versin. Sağ ol, çok sağ olun. Olur. Maşın hardan gelip, necə gelip? Maşın özüm getirmişim. Yani gelip Batumiya, Batumiyan da birbaşa özüm gidip təhlük götürüp getirmişim. Kariya maşınıdır yoksa? Kariya maşınıdır, Belgiyada sürülür. Belgiya maşın, Belgiyadan gelip. Maşın Belçika'dan gelir, yani Belgiyada. Tam bez kraskadır maşın. 1.6 dizel, 2015. Ne vaxtdan siz dedim? 2 aydır gömrük olduk maşın. 2 aydır. Demek olar ki Bakıda, Azərbaycanda sürülmüyordu. Probeqi ne kadar dedi? 160 bin orijinal probeqdir. 160 bin orijinal probeqdir. Bu vaxta kimi de, ne sürürsünüz de bu 2 ay ərzində? Ne kimi problemler özünü gösterir? Problem, hala ki problemizat yoktur. Demek olar ki bu problem olmayacak. Yani ki bunlar... Yaşam maşınıdır. İndi bu benim real alıcımız olsa bu yağışlı havada, bu soğuk havada. Gəlirlər, yaxınlaşırlar ki, mən almaq istəyirəm maşını. Neçə verərsiniz bunu? Real alıcı olsa, qardaş, özünüz bilirsiniz də, biraz gömrükdə zaten canlaşma var. Yəni ki, biraz qiymət elə bir ki, biraz bağlaşıb maşınlara baxandı. O heç. Yəni ki, real alıcı olsa 21 minə verərəm. 21 min azayda. Örməkli izleyicilerimiz, yine de deyirik, tekrarlayırıq. Yəqin ki, bezmişsiniz bu sualdan, ama elə deyil, çoxsun imkanı olmur. Maşını kredit yolu ilə almaq istəyirlər. Biz avtomobil çevre olarak maşınları daxili kreditə sala bilərik, avtolizing edə bilərik. Buna görə də 055-834-34-82 nömrəsinə zəng edirsiniz. Bu bəyəndiyimiz, bu gözəl çiçək kimi kiyasidir. Sizə biz köməkli edib, sizə uyğun qrafiklə kreditə sala bilərik. Maşın Biskraska ideal vəziyyətdədir. Yəni ki, oturmuş o maşında içində, yəni bak, bunları da qrallarını da çəkib göstərə bilərsiniz. Gəlin bir dənə motoru da bir dənə nəzər salağın. Özəl dizil motorda səssiz. Həqiqətən, hələ bilsən hibrid motorda oturmuşsan. Yəni ki, hibrid motorla olan komandada. Hamısı zadonlarla heç bir şey yoxdur. Fotovinlər də hamısı zavod çıxır yerində. Yəni ki, gözəl maşındır. Lazım olanda da əgər kimdə ki şək şübhəviz varsa, maşının sahibi VIN kodunu ata bilər, VIN kodla maşının özünü yoxlaya bilər. Oradan da çok güzel, ideal. Hörmətli izleyiciler, şimdi pazarın axırı da olduğuna göre, ama yine de bakmayarak ki, yağışlı havada ya, maşın pazarda yerinde çok. Yani kalanlar kalır, alverini eləyir. Size bir tane güzel bir tane maşın təklif eləməsi. Bayağıları size K5 modelini çekmişdi, bu sefer ise Kia K3 modelini çekirik. Maşın haradasa bir aya yaxındır alınıb, getirilib Koreyada. Maşında heç bir hal-hazırda xərc tələb eləmir, değişen detallı yox. Kraskaya girən bir yeri də yox. Maşının vini tərtəmiz. İsteyen yerdə isteyen adam olsa maşın sahibi vinini sizə göndərə bilər. Vinini özünüzdə baxıb yoxlaya bilərsiniz. Bir dənə gəlin salonuna bir dənə nəzər eləyəyim. Salonu çok temiz, səliqəli. Sonra parktroniki, isidilmə sizinkalarının isidilməsi. Yani ki, parça talondur, yani ki, lüku yoxdur. Yani ki, sadə salon gedir yani bunlar. Karşılar ki modelinə gəlir. Parça duyur. Sizinkalar, yok, ben, yok üst parça olduğuna göre mən dedim izleyicilerimize. Yani sizinkalar hamısı koşunlu salondur. Qızdırıcısı da var, podagrevi. Her bir şey ideal vəziyyətdədir. Ayaq altıları da gözəldir. Maşına söz ola bilməz. Sahibi də deyir ki, real alıcı olsa onu biz endirim eləyəcəyik. Maşında qiyməti 21.700 manata deyilir. 21.700 manata. Gəlib maşını bak şəhərində baxaq. İçəridən et. Yani, stop elə ona bir şeyden. Nasıl getdi? Bir yani, yük yerine de bagaj yerine de. Baxa, nezər salam. Zapaskası da olmayıb, üstünde yani ki belə gəlib. Lazım olsa sahibi indirimlə bir tane de zapaska alıb koyar üstünə sizə təqdim eləyə bilərlər. Buna görə də əziz izleyicilərimiz, əgər maşını nəqd pulla almaq istəyirsinizsə,
21.700 manatınızı cibinizə qoyun, bu soyuq havada, axşam bazarı kimi gəlin bu maşını aparın. Bir dənə sizə bir şey vurgulamaq istəyirik ki, maşını biz daxili kreditə də sala bilərik. Maşının 50% ilkin ödənişini ödəməklə 055 834 34 82 nömrəsinə zəng eləyin, ətraflı bizim operatorlarımıza məlumatını ala bilərsiniz. Həm daxili kredit, həm də leasing bir avtomobil TV olaraq sizə ərmağan eləyə bilərik. Yəni, çox hissə ilə nəzərə alaraq, hamı bizə soruşur ki, bəs Prius niyə çəkmiyorsunuz? Yəni ki, maşınların qənimini elə doğru dildə desək, amma pis Prius yoxdur, pis sürücülər var. Yəni, onu da deyim, sizə nəzərə atılardır. Bir dən qəşəm bir dən Prius tapmışıq, 29 adı. 2007-ci ildir. Yəni, maşın rubin rəngindədir, çox gözəl. Belə baxıram, hələm-hələm belə Prius görmür. Yəni, bazarı gəzirik, baxırıq. Yəni ki, əzilmiş, büzülmüş, özə udarı olmayan bir Prius. Özünə ideal Prius aktaranlara, yəni ki, gözəl seçimdir. Maşın 2007-ci ildədir, sahibi deyir ki, indiyənə kimi bir problemi yoxdur. Əsr taksi şoförləri üçün gözəl bir sürprizdir. Nə müəllimdən bir yaxınlaşa, bir müəllimdən soruşaq. Müəllim, bunun ili 2007 oldu. Bəli. Cəmaat bir real alıcı gəlsə, əlində pulu ilə neçə verəsiniz bunu bizim izləyicilərdir? Gəl, maşın olaraq istəyən olsa... Start və qiymət nədir? 13.800 edir. 12.800 edilir, 13.800 edilir, amma dəyər, nə barədə dəyər, yəqin... Altında, böyüklükdə, retk-retk deyər sən mənə sinəfri. Amortizatorlarına kimi, altında hamısının müəllim dəyişilir, yeniliyib. Yəni, maşında hal-hazırda heç bir problemi yox. Nə gəlin salona da buradan baxın. Salon, koca salondur, 4 düymədən var. Yəni, Prius sürənlər də bilir, yəni ki, Priusdan bir bağlacı da olsa, başı çıxandan bir-iki necə daşlayan maşındır. Bunlardan hələm-hələm peridol, hələm-hələm dağılan bir şey yox. Bir dənə yağın, suyunun vaxtında bir dənə diqqət eləsən bundan motorlarına. Bu maşın sizə aparacaq, bu maşın sizə illərlə qulluq edəcək. Bağlacı da ki, geniş, gözəl, əlacı. Mən, şəxsən mənim çox xoşuma gəlir. Deməli, kredit yolu ilə, leasing şərtləri ilə biri gəlsə, sizə yaxınlaşsa, sizə ki, mənim əlimdə 8.000 var, gedəyib sizə sala bilər. Leasing var, leasing yolu ilə sala bilərsiniz, güzəşi şərtləri. Bəli, bəli. Oldu. Bir dənə tək şəxsiyyət rəsiqəsində götürürsünüz əziz tamaşaçılar, 834-34-82 nömrəsində yığırsınız, biz sizə güzəşi şərtlərlə, leasing yolu ilə və ya daxili kreditlə, maşının 50%-ni ödəməklə sizə uyğun qrafikdə sala bilərik.